Bismillah, Allahu Ekber, Elhamdülillah, Rabbil Alemin. Bismillah, Allahu. Bismillahirrahmanirrahim, bağışlayan və mehriban Allahın adıyla xoş gördük sizləri, əziz Müslim Media izləyiciləri. Hər zaman olduğu kimi Müslim Mediada bu gündə çox faydalı mövzu üzərində müzakirəmiz olacaqdır. Bugünkü günümüzün mövzusu uşaqlar niyə sözə qulaq asmır, səbəbi nədir və bu kimi önəmli suallar ətrafında söhbətimiz olacaqdır. Bugünkü günümüzün dəyərli qonağı var. Və o qonağı istəyərdim sizə təqdim edəm. Bugünkü günümüzün qonağı Gürcüstan Müsəlman Qadınlar İcmasının üzvü Cünay Quliyevadır. Xoş gəlmişsiniz Cünay xanım. Çox sağ olun. Bir daha şad olduq sizi növbəti verilişimizdə gördüyümüz üçün. Və istəyərdik bugün də sizlərə bir neçə sualımızı verək və sizlərdən faydalı bir cavablar görək. İstəyərdim, ilk elə sualımızı sizə təqdim edəm. Uşaqlar niyə sözə qulaq asmır? Səbəbləri nədir? Yəni, səbəblərindən bir neçəsini istəyərdim aydınlıq gətirəsiniz. Bəli, yəqin ki, bütün anaların, dəyərəm, ata, valideynlərin ən çətin problemi budur ki, uşaqlar niyə sözə qulaq asmırlar? Bunun cavabını vermək çox genişdir. Çox ətraflı bir mövzudur ki, uşaqlar niyə sözə qulaq asmırlar? Əslində, heç bir uşaq dünyaya gələndə belə bir söz vermir ki, mən ata-anamın sözünə qulaq asmayacam. Belə bir şey yoxdur. Burada uşaqlar sözə qulaq asmırsa, səbəbi bizdədir. Biz elə yönləndirmişik ki, uşaqlar sözə qulaq asmırlar. Əslində, hər bir uşağın qayda qanuna ehtiyacı var. Uşaq nəzimlə, qayda qanunla yaşayanda daha xoşbəxt olur, bilir nəyi nətər etməlidir. Amma bəzən biz onu düzgün öyrətməkdə biraz səhvlər edirik, buna görə də uşaqlar sözə qulaq asmır nəticəsinə gəlib çıxırıq. Əvvələ bunu qeyd edim ki, ata-ana olmaq çox çətin bir məsələdir. Heç də asan-hasan deyil və çox səbirli olmaq lazımdır. Ən əsas məsələ səbir. Ata-anada səbir olmasa, heç vaxt düzgün uşaq tərbiyə edə bilməz. Və uşaqlarda belə bir məsələ var ki, biz uşaqları öyrədəndə deyirik ki, bizim dediyimizi eləsin, amma elədiyimizi eləməsin. Amma uşaqlarda isə əksinədir. Uşaqlar deyir ki, gördüyünü edirlər də uşaqlar. Eşitdiyini yox, amma gördüklərini edirlər. Xüsusən də 0-4 yaş arası uşaqlarda sözün o qədər də təsiri yoxdur. Onlar nə görürlər, onu eləyirlər. Biz ata-analar istəyirik ki, dediyimi elə, elədiyimi eləmə. Amma bu çox səhvdir və uşaqlarda heç bir təsir qoymur. Sən o qədər de, amma o yenə də gördüyünü edəcək. Ona görə də əvvəla öz davranışımızı, uşağı necə olmağını istəyiriksə, biz özümüz də elə olmalıyıq ki, uşaqlar elə olsun. Məsələ, biz özümüz heç kitab əlimizə almırıq, uşağa deyirik ki, dərs oxu, kitab oxu, niyə telefonla oynayırsan, niyə dərs oxumursan. Gərək ata-ana da arada heç olmasa bir kitab əlinə alsın ki, uşaq da bu tərəfə yönlənsin. Və bunu qeyd etmişdim əvvəldə ki, 0-4 yaş arası uşaqlarda sözdən çox əməlin təsiri var, yəni gördüklərini eləyirlər. Ona görə də uşaqları nəyi eləməyini istəyiriksə, biz özümüz onu eləsək, baxarıq ki, uşaq çox gözəl təkrar edicidir. Səndə nə görür, onu təkrar edir. Ona görə də uşağı tərbiyə metodu belə olmalıdır ki, 0-4 yaş arası uşaqlarda özümüz o işi edək ki, uşaq da həmən ona əməl etsin. Və bəzi şeylərdən, məsələ, təhlükəli şeylərdən çəkindirmək lazım olanda, o təhlükəli də olmaz deyəndə başa düşmür. Gərəksən onu gedib oradan uzaqlaşdırasan ki, uşaq başa düşə ki, o olmaz. Bunu da yəni səbirlə 3 dəfə, 5 dəfə, 10 dəfə təkrar eləsən, axırda uşaq başa düşür ki, olmaz. Yoxsa elə olmaz, olmaz deyəndə uşağa çatmır.
Və 4 yaşdan yuxarı uşaqlarda isə sözə niyə qulaq asmırlar? Bunu da dediyim kimi bir səbəbi də odur ki, biz uşağa açıq izah etmirik, başa düşmür. Məsələn, uşağa deyirik ki, get hazırlaş, məktəbə gedəcəksən. Uşaq gəlirik ki, hələ hazırlaşmıyor. Təzindən deyirik, bəsən əynin geyinməmişsən, bəsən sumkan yığmamışsan və s. Xırdalayırıq. Bu xırdalıqları biz başdan desək uşağa asan dolar. O da bilər. Çünki o uşaq, sən bir dənə umumi söz deyəndə ona çatmır. Gərək xırdalıqlarınla deyəsən ki, uşağa çata. Ondan sonra daha demərik ki, uşaq niyə sözə qulaq asmır. Və bəzən də uşaqlar niyə sözə qulaq asmır? Çünki diqqət tələb edirlər. Ata-analar uşağa diqqət az ayırdıqları üçün uşaqlar diqqət çəkmək üçün sözə qulaq asmır, dəcəlliklər edirlər ki, ata-ana ona diqqət etsin, sevgi görmək istəyirlər, ata-anadan diqqət görmək istəyirlər. Buna görə də uşaq bəzən bilə-bilə qəsdən dəcəllik eləyir, nəyisə düz eləmir ki, ata-ana ona baxsın. Hətta elə bu yerdə Peyğəmbərdən gözəl bir hədis xatırladım ki, Peyğəmbər Səlavatullah buyurur, Əgər ata-ana savab qazanmaq istəyirsə, öz ev əhlinin içərisində savab qazanmaq istəyirsə, savab yollarından biri də ki, övlada daha çox məhəbbət bəsləmək, onları öpmək. Bu zaman valideynlər belə savab əldə etmiş olar. Yəni, dinimiz nə qədər mehriban dindirsə, kiçik bir məsələlərə belə toxunur ki, uşağa valideyn nəvaziş və diqqət yetirməlidir. Və növbəti sualı istəyərdim sizə təqdim edəm. Uşaqların tərbiyəsində atanın rolu, vəzifəsi nədir? Bəli, uşağın tərbiyəsində başlığımız da budur ki, uşaqlar niyə sözə qulaq asmırlar? Qulaq asmamanın, uşağın sözə qulaq asmamanın bir səbəbi qayıdır atanın vəzifəsini düzgün yerinə yetirməməsinə. Ana hər nə qədər desin, atanın yeri başqadır. Gərək ata xüsusi nəzarət edə. Necə ki, bir ölkənin prezidenti var və o prezident o zaman deyərsən ki, bu prezident yaxşıdır ki, nəzarəti güclüdür nazirlərinə, yəni onun altında olanlara nəzarət edir. O ölkə inkişaf edib irəli gedir ki, oranın prezidenti hərəyə elə özü öz başına buraxmayıbdır. İdarəçisi gücdə olmalı. Bəli, idarə etməyi var. Ata da da ailənin başçısı, rəisi olduğu üçün gərək atanın nəzarəti gücdə ola. Ana işi çox olur ananın. Hər iş anaya qayıdır da, evin işləridir, uşaqların hər cür ailənin yeməkdir, geyinməkdir, təmizlik işləri çox şey anaya qayıtdığı üçün bəzən ana ola bilsin, uşağa vaxt az ayırsın. Səhlənkarlıq ola bilsin. Səhlənkarlıq olmasa çatdırmamaqdan da işin çoxluğundan bəzən ana biraz az vaxt ayırır. Amma atalar xüsusi nəzarət etməlidir ki, uşaqlar nəzarətsiz qalmasın. Bu zaman uşaqlar həm daha xoşbəxt olur, çünki atanın varlığını evdə hiss edirlər və sözə daha yaxşı qulaq asırlar. Xüsusən də oğlan uşaqlarında belə bir şey var ki, atayı özünə örnək götürürlər. Ana hər nə edir etsin, o anasını sevsə də atayı özünə örnək götürəcək. Həm cinsinə meyil edir. Ona görə də atalar, yəni ki, nəzarət etməlidir və elə rəftar etməlidir ki, uşaqlar onu özünə örnək götürməyə, ona nümunə olsun. Valideynlərin digər vəzifələrindən biri də, əlbəttə ki, vəzifələri çoxdur valideynlərin, yəni bizlərin boynuna çox böyük məsuliyyətlər düşür və uşaqlar arasında ədalətə riayət etməməyin nə kimi mənfi təsirləri var? Bəli, uşaq əgər bir ailədə birdən çox uşaq varsa, o ailələr xüsusi diqqət etməlidir ki, uşaqlar arasında ədalətə riayət olunsun.
Çünki əgər uşaqlar arasında ədalətə riayət olunmasa, biri digərindən üstün kimi görünərsə ailədə, bu zaman uşaqlar arasında bir-birinə qarşı kin, nifrət, bu kimi şeylər meydana gəlir. Hətta buna Yusuf Peyğəmbəri misal gətirə bilərik ki, onun və qardaşlarının arasında düzdür, atası onu peyğəmbər idi deyə biraz əziz dəyir düşdün tuturdu. Amma yenə də nəticəsini gördük ki, yəni Qur'an-ı Kerim belə izah edir ki, bu səbəb oldu ki, qardaşları onu hətta quyuya atdılar. Kimdə nifrət yarandı qardaş? Buna görə də ata-analar xüsusi diqqət etsinlər ki, evlatlar arasında heç bir şeydə fərq qoymasınlar. Öpəndə belə ikisini də gərək eyni öpəsən, birinə bir şey alanda gərək öbürsünə də alasan, qayğı cəhətdən, hər şey cəhətdən uşaqlar arasında ədalətə diqqət etməyin çox önəmi var. Bəs hədislərimizdə də gəlibdir ki, məsələn, qız övladına daha çox diqqət yetirin. Bu haqda fikriniz nədir? Qız övladına hədislərdə belə gəlibdir ki, məsələn, uşaqlarına hədiyə alanda birinci qıza verir. Demir ki, qıza al, oğlanı alma, bu da düzgündür. Sadəcə qız biraz zərif məxluq olduğu üçün qızı önə sal. Yəni ki, qıza hürmət bu mənada. Amma ki, hər ikisində ədalətli olmaq lazımdır ki, bəzən görürük ki, oğlan uşaqları bacılarını qısqanır ki, bu evdə artıqdır. Çünki ona daha çox diqqət olunur, o oğlan olduğu üçün diqqət olunur. Əgər belə bir problem varsa, bu problemi aradan qaldırmaq lazım. Qız oğlan fərqi yoxdur. Uşaq tərbiyəsi ilə bağlı yaşanan problemlərdə çıxış yolu nədə görürsünüz? Uşağın tərbiyəsində yaranan problemlərdə bəzən də biz ata-analar əgər müftəsindən gələ bilmiriksə, bu zaman psixoloqa müraciət etməyin çox faydası var. Çünki evlatlar, uşaqlar, xüsusən də anaya qarşı belə çox ərkəsöy olurlar. Bəzən ananın sözü keçmir. Bu zaman professional, yəni bu işini oxuyub bilən insanlardan, psixoloqlardan kömək almağın heç bir problemi yoxdur. Əksinə çox faydası var. Bugün biz cəmiyyətə baxanda görürük ki, uşaqların çoxsunda davranış pozuqluqları var. Düzgün rəftar etməyi bacarmırlar. Hətta məsələ parka gedirik, görürük ki, uşaq pləkənləri qoyub sürüşkənin bu tərəfindən qalxır sürüşmək üçün. İstiqamətdə. Və yaxud da ki, başqa o qədər misallar gətirmək olar ki, uşaqda yan görürsən ki, düzgün davrana bilmir. Bu zaman nədir? Ya biz özümüz onu düzəltməliyik, ya da ki, psixoloji yardım almağımızın çox faydaları var ki, bir psixologa müraciət eləsək, biz ata-anaların başarmadığını onlar edə bilər. Və bir valideyn olaraq da bunu da nəzərdən qaçırmamalıyıq ki, biz əgər övladımıza hər hansı bir səhvini başa saldığımız zaman şiddətdən və təhqirdən uzaqlaşdırmalıyıq. Mən belə düşünürəm ki, əgər biz qayğı, diqqət, nəvazişlə körpələrimizi başa salsaq ki, məsələn, bu iş səhvdir və yaxud bu gördüyün səhv işin səbəbi nə? Mən elə düşünürəm ki, hətta psixoloqa belə ehtiyac duyulmaz. Çünki yenə də məsələ biz valideynlərin öhdəsinə düşür. Çünki biz valideynlər körpələrlə elə bir formada davranmalıyıq ki, elə bir orta məxrəc tapasıyıq ki, övladlar, yəni körpələr bizdən qorxmasın. Əksinə özlərini bizim yadımızda daha rahat hiss eləsinlər və biz onların səhvlərini onlara başa saldığımız zaman onu sanki təhqir formasında başa salmamalıyıq. Bəli, çox gözəl vurğuladınız. Uşağın tərbiyəsində şiddət uygulamağın və yaxud çığırmağın heç bir təsiri yoxdur, sıfır. Yəni, sıfır həddində təsirsizdir. Uşağa biz düzgün tərbiyə vermək üçün başqa metodlardan istifadə etməliyik. Döymək, çığırmaq, bunlar sadəcə biz öz əsəblərimizin nəticəsidir ki, uşağı ya vururuq, ya da ki, çığırırıq. Amma bununla heç bir müsbət nəticə görmürük.
Uşaqlara gərək başa salasan, onların uşaq dilində danışasan, bəzən uşaqların başını qatmaq lazımdır. Məsələ, bir şey olmaz bu şeylə, amma yayındırmaq çox asandır uşağın başını qatmaq. Bundan istifadə etməliyik və uşaq ata-anayı mövqeyini, yəni ata-ana bildirməlidir ki, lap yumuşaq olmaq da lazımdır uşağa. Sən öz mövqeyini qoymalısan. Amma ki, nə də şiddət də uygulamaq lazımdır. Bəli. Cünay xanım və hətta bunu misal çəkmək istəyərdim ki, körpələrin əsas bu problemlərinin yaranma səbəbi aldanılmaqdır, mən elə başa düşürəm. Və biz valideynlər də uşaqlara heç bir zaman yalan danışmamalıyıq. Çünki yalan danışdığımız zaman, hətta bayaq siz vurguladığınız misallar belə, o misallarla belə üz-üzə gələ bilərik. Məsələn, bir valideyn körpə öz övladına yalan danışırsa, məsələn, filan işi görür, səni park aparacaq. Və yaxud filan işi həyata keçir, məsələn, sənə bir şokolad alacağım. Artıq biz bunu etməyəndə sözümüzü yerinə yetirmədiyimiz zaman, bədimizə xilaf çıxdığımız zaman uşaqda mənfi təsirlər qoyur. Məsələn, valideynə qarşı artıq fikri dəyişdirilir ki, mənim valideynim bir yalancıdır. Və sonra mən elə başa düşürəm ki, yəqin ki, siz də mənlə razı olarsınız. Artıq uşaqda da yalan danışmağa meyil gəlir ki, nə olasıdır? Valideynində də qeyd etdik ki, uşaqlar örnək götürürlər valideyn. Uşaq valideyn yalan danışdığı zaman o da yalan danışır. Valideyn, məsələ, evladını döydüyü zaman o da özündən kiçik olan qardaşını döyür. Çünki hamısını örnək götürür özünə. Bəli. Həqiqətən, bugünkü günümüzün mövzusu çox faydalıdır. Yəni, suallarımız da genişdir. O qədər suallarımız var ki, lakin vaxtımızın məhdudluğundan suallarımızın hamısını bir araya sıxışdıra bilmərik. Və inşallah sizin növbəti verilişlərimizdə də gözləyərdik, inşallah vaxt edib gələrsiniz və bu gözəl məlumatlarınızı bizimlə bircə paylaşarsınız. Və siz, əziz izləyicilərimiz, sizə maraqlı olan suallarınızı elə bizim videoların sonunda YouTube səhifəmizdə bizə verə bilərsiniz, müraciət edə bilərsiniz suallarınızla. Sizə maraqlı olan suallara da İslam dininin nöqtəyi nəzərindən uyğun cavablarını biz sizə hazırlayıb növbəti verilişlərimizdə təqdim edərik. Bir daha Cünay xanıma öz təşəkkürlüyümüzü bildiririk və sizlərə, əziz izləyicilər, öz təşəkkürlüyümü bildirirəm. Sağ olun, salamat qalın.